Mən təkcə yalnız miniaturlar yox, bir 200-ə qədər şəxsi insanların portretlərini işləmişəm, tablolarım var. Yaradıcılığımın əsas qayəsindən biri də mənim toxuduğum xalçalardır. Xalça ilə də məşğul olurum, yəni sujetli xalçalar, portretli xalçalar, sujet əsasında toxuduğum xalçalar, o böyük xalçalarım olub. Sonra vaxtı ilə mən keçə salmışam, keçə yəni o yunundan ibarət olan bir şeydir. Orada da yəni sujetli əsərlər yaratmışam. Mən məqsədim ondan ibarətdir ki, muğamatımıza belə bir, necə deyim, bir qol atım, bir ondan sonra ilgiliyim yaransın. Onun bütün muğamlarımızın bəndlərinə, hərəsinə dair bir dənə miniatür işləyir. İldırımlar şakanda, seller sular şatıldıyıp akanda, kızlar ona saf bağlıyıp bakanda, selam olsun şoketize, elize, benim de bir adım gelsin dilize. Heydar Baba kehliklerin uçanda, kol dibinden doğuşan kalkıp kaçanda, bahçelerin çiçeklenip açanda, bizden de bir mümkün olsa yad ele, açılmayan yürekleri şad ele. Ben şair olmasam da, ben de hemen Heydar Baba'ya salam paylaşmasına nezire diyerek, nezire yazdım. Yani de bu şiirle yok, fırça ile. Onun her bir bendine, her bir demek onun dediği söze bir əsər yaratmaq niyyətinə düşdüm. Bu, məni əfsunladı elə bir, sanki uşaqlıq dünyamı öz ağuşuna alaraq, Şəhriyarın Heydər Babaya salam poemasının hər bir bəndinə başladım miniatürlər işləməyə. Miniatür məktəbi
Təbrizdən başlayır. Mən də elə həmin məktəbin davamçısı kimi, yəni Şəhriyarın Heydər babaya salam, Şəhriyar özü Təbrizli balası, mən isə ona çəkdiyim əsərlər isə Təbrizin o minətür sənət məktəbinin davamı kimi ona minətürlər işlədim. 124 bənddən ibarət olan Heydər babaya salam poemasını minətürlər işlədim hamısına və bu mənada onların əksəriyyəti Təbrizdə, onun ev muzeyində, nə bilim Türkiyədə gələn dostlara hər aya bir hədiyə verərəkdən məndə bir 60 dənəsi qaldı. Onlar hal-hazırda Nizami Ədəbiyyat İnstitutunda saxlanılır. Son dövrlər isə Şəhriyarın Heydər babaya salam və onun Azərbaycan dilində yazdığı şeirlərə və farsçadan tərcümə olunmuş onun qəzəllərinə minətürlər işlədim. Şəhriyar adlı bir nəfis kitab çap elətdirmişəm. Bakıda doğulmuş, Bakıda böyümüş Əlağa Vahidin qəzəllərinə çəkdiyi minətürlər onun torpağına bir səcdə deməkdir. Ona bir, necə deyim, bir hörmət əlaməti olaraq Əlağa Vahidin çəkilməyən qəzəllərinə minətürlər işlədim. Onun 363 qəzəli bizə gəlib çatıbdır. Hər bir qəzəlin məğzinə, yəni qəzəlin varlığına uyğun olaraq minətürlərim çəkilib, hal-hazırda onun kitabı üzərində işləyirəm və kitabın nəşr olunması Allah qoysa yəqin ki, bu yaxınlarda çap olunacaq, oxucularımıza təqdim olunacaq. Çalışmışam ki, Abşeron torpağının, Nazı Neymətin, bütün dildə gəzən Əlağa Vahidin qəzəllərinin xoşluğun şəkillər vasitəsilə insanlara bəxş edim. Bilmem bu nazənin kimin isteyli yarıdır, ya hansı bəxtiyarilərin bəxtiyarıdır. Açdıqca gül cəmalini, eyllər fərəhlənir, güya gözəllik aləminin nuharıdır. Dünya bu nazənin mələkin həsrətin çəkir, xəlqin sevimli afeti həm Şəhriyarıdır. Yüz dəfə yansaq, eşq oduna qorxu bilmədik. Çünki diyarımız bizim odlar diyarıdır. Bir vaxt secdəgah idi atəşpərəslərə, Şəhri səbah ki, mərkəzi dərya kənarıdır. Qan etmə, saği, bağrımızı ibadet tez getir. Doldur qədəhləri, gecəmiz keçdi yarıdır. Hər kim deyirsə, sevmə bu rəna gözəlləri, bilmir ki, sevgi aləm bir ixtiyarıdır.
Nəsrəddin Tusinin yaradıcılığına müraciət etmişəm. Ona yəni 8 miniatür işləmişəm. Bu miniatürlər hal-hazırda Nizami adına Ədəbiyyat İnstitutunun muzeyində saxlanılır. 800 il bundan əvvəl yaşayan Nəsrəddin Tusinin əsərlərindəki o göy cismiləri ilə tapıntıları dünya üçün böyük bir tapıntıdır. Onun Zici Elxana adlı bir əsəri var, göy cismiləri ilə bağlı. Digər tərəfdən isə onun 200-ə qədər onun əsərləri var. Bu, bizim görkəmli alimlərimizdəndir. Kosmik təzanın fəth olunmasında onun əsərlərinin çox böyük rolu vardır. Aşıq Ələsgər şeirimizin şəhdi ləbin dadan bir şairimizdir. Aşıq Ələsgər çox qüdrətli şair olubdur. Gördüyün elə sadə dillə yazıbdır ki, hal-hazırda bunun yazdığı əsərlər bugünkü elə bir ki, gözümüzün qarşısında canlanır. Çalışmışam ki, Aşıq Ələsgər yaradıcılığına çəkdiyi miniatürlərin hamısında gözəllik insanlara bəxş edim. 15-ə qədər miniatürlər işləmişəm. Aşıq Ələsgərin obrazına gələndə, gənclik illərində ona xətzat qoymamışam, saqqalzat qoymamışam. Sonuncu dövrlərə çəkdiyim miniatürlərdə onu saqqallı obrazına yaratmaq niyyətindəyəm və işləyirəm də. Çalışıram ki, çoxlu miniatürlərim olsun Aşıq Ələsgər yaradıcılığına. Çalışıram ki, bu miniatürlər, bu əsərlərdə demək, Aşıq Ələsgər yaradıcılığına bir rəssam kimin boylanım ona gözəl əsərlər yaratmaq niyyətindəyim.
Canımı qurban elərəm, bir belə tərlan gözələ. Hal bilən, şirin gülən, dosta mehriban gözələ. Boyuca, gərdən mina, zülfü pərişan gözələ. Dolanıb mürğü ruhum, olubdu mehman gözələ. Xəstəyəm, yalvarıram, hakim iloqman gözələ. Qəmgin idim, xələt verdi, məlul könlüm açdı gözə. Arifsən, əhli ruhsan, can sənə peşkəşdi gözə. Ay qabaq şöylə verir, qaşın göyçək qaşdı gözə. Nə qədər gözəl görmüşəm, hamısından başdı gözəl.